Camaat bizi barışdırdı, getdi, yatdı. Elə bir yatmamışdılar onlar da. Fikir verdiniz, gecə saat neçədə 8-9 adam var idi. Bizi yatızdırıb getdilər, yatdılar. Fikir verdiniz sən Allah. Doğrudan bizi nə qədər adam çox istəyir. Quran haqqı. Barışdırdılar, getdilər. Allah haqqı. Qədrim bilə də bəziləri, qədrim. Ancaq təriflənməyə xoşlayır ancaq. Görüşəndə gül alıb gətirərsən, baxarıq. Özünə yazacağım. Gül. Mən aidiyyatı yoxdur. 101 dənə də olmasa 50 dənə qızıl gül. Nə dəxli var? Rejimə belə deyir. Ona da yazmışam, başa düşmədim. Ay Allah, fanlar, izləyicilər götürüb fanlara yazıb ki, direktə. Onların dalaşan videolarını sil, düşmənlər sevinməsin. Ay Allah, bunlara qurban olum ay Allah. Nahid bizi çox əziyyətdədir. Ona çatmır ki, onu sevən izləyici ona dərk eləyib. O sözləri yazır da, ərk eləyib daha doğrusu. Ki, niyə belə eləyirsən, niyə falan başa düşdün? O uşaq kimidir biraz. Dərk eləmir onu. Dərk elətdirə bilmirəm. Çatdığımı öyrəşdirincə mən ki mənə gələcək, başa düşdün? Təzə-təzə də hələ öyrəşməyib o. Onu öyrəşdirincə mən ki mənə gələcək.